ATV Tele kanalında yayınlanan Bizimle Sen verilişinde gergin anlar yaşanıp, belə ki verilişe gelen ana 17 yaşlı kızının evden kaçtığını deyip, elə esas gerginlik de bundan sonra başlayıp. Kızın anasının sözlerine göre, kızı Leyla evden kaçtıktan 2 gün sonra zeng ederek, ana sen mənə işkence verirsen, siz mənə zulm edirsiniz, dinimi yaşamağa imkan vermirsiniz deyerek evden getdiyini bildirib. Anası Raysa xanım onu da qeyd edib ki, kızı gedərkən yalnız şəxsiyyət vəsiqəsini özü ilə götürüb. Aparıcı Zahir isə canlı efir vasitəsilə Leylanın yerini bilənlərə və onu görənlərə müraciət edərək kızın tapılmasında köməklik göstərmələrini xahiş edib.